Əziz xalqımız, sizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə Lənkəran Dövlət Dram Teatrının bütün kollektivi adından təbrik edir. Can sağlığı, uzun ömür, firavan həyat arzulayırıq. Bütün teatrlarda olduğu kimi Novruz bayramı ilə əlaqədar Lənkəran Dövlət Dram Teatrında da bizim gözəl balalarımız üçün Xeyirxah Şahzadənin Novruz hədiyyəsi adlı gözəl tamaşa hazırlanıb. Əziz teatr sevərlər, əziz balalar, sizin hər birinizi teatrımızda gedən bu gözəl tamaşaya baxmağa dəvət edirik. Teatra gəlin. Gəlin ki, mənəvi qida alaq. Teatra gəlin. Gəlin ki, zövqlərimiz formalaşsın. Bir daha əziz xalqım, əziz balalar, hər birinizin Novruz bayramı münasibətilə bayramınız mübarək olsun deyirik. Bütün xalqımızı tarixin çətin sınaqlarından keçmiş milli bayramımız olan Novruz, Bahar bayramı münasibəti ilə səmimi qəlbdən təbrik eləyirəm. Xalqımıza xoşbəxtlik, əmin-amanlıq arzulayıram. Bayramınız mübarək olsun, əziz xalqım. Sən məni, saxla məni, ildə düzəldərəm səni. Qarşıdan Novruz bayramımız gəlir. Bütün Azərbaycan xalqını bu bayram münasibəti ilə təbrik edirəm. Can sağlığı, xoşbəxtlik, firavan həyat arzulayıram. Qoy evlərinizdən ruzi, bərəkət əskik olmasın. Bayramınız mübarək. Novruz adət-ənənələrimizi gətirib bugünkü günə qədər bizə çatdıran el ağsaqqallarımız, ağ birçəkli nənələrimiz, igid cüssəli ərənlərimiz, ismətli qızlarımız, gəlinlərimiz sağ olsunlar. Novruz bayramınız mübarək olsun. Qoy bu təravətli Novruz bayramı süfrənizi ruzi bərəkət, qəlbinizi xoş hisslərlə doldursun. Sağlamlığınız möhkəm, arzularınız, ümidləriniz gerçək olsun. Novruz bayramınız mübarək. Novruz bayramı yeni gün, yeni il deməkdir. Novruz bayramı münasibəti ilə mən ilk öncə şəhidlərin ruhuna dua eləyib, ruhları şad olsun deyirəm. Qazilərimizə isə Allahdan can sağlığı arzu eləyirəm. Bu qəhrəman övladları yetirən xalqımızın başından qoy qara buludlar çəkilsin, qoy həmişə günəş olsun. Bütün xalqımı Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Əziz həmvətənlilərimiz, hörmətli soydaşlarımız, hər birinizi qarşıda gələn Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edir, can sağlığı, gözəl həyat, ruzi bərəkət arzu edirəm. Qoy ölkəmizə doğan günəş hər zaman öz şəfəqləri ilə hər birimizin qəlbini isitsin. Doğma yurdumuzda, elimizdə, obamızda daima sülh bərqərar olsun. Hər birinizin bayramı mübarək. Bizim milli gözəl Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, ruzi bərəkət və teatrı sevməyi arzu edirəm. Sizi böyük məmnuniyyətlə Lənkəran teatrında maraqlı tamaşalarımızla gözləyirik. Bir daha Novruz bayramınız mübarək olsun. Azərbaycan xalqını qarşıdan gələn Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Və Lənkəran xalqını, Lənkəran uşaqlarını Lənkəran Dövlət Dram Teatrında hazırlanan nağıl tamaşaya baxmağa dəvət edirəm. Xüsusi olaraq Lənkəranda bütün tamaşaçılarımızı, insanlarımızı, gözəl Lənkəran cəmaatını, xalqını Novruz bayramı münasibətilə təbrik edirəm. Əzizim nəsə gəldi, su bəndə kəsə gəldi. Lənkəranda bir Novruz bayramı keçirildi. El, oba səsə gəldi. Bayramınız mübarək.